Haberlerden sonra teleseyir devam edir. 3. saatimize hoş geldiniz. Elə ötən saatin sonunda da bəhs etdiyimiz dövlətimiz tərəfindən Türkiyəyə olunan yardımlardan bax bu işdə Heydər Əli Fondunun rolu danılmazdı ki, artıq göndərdiyi yardımların bir hissəsi də çatıb Türkiyəyə, Gaziantep havalimanına artıq. Əməkdaşımız Nemət Əkbərli ilə hal-hazırda oradadır. Nemət, sabahın xeyir olsun. Ən son məlumatları sən çatdır. Hal-hazırda bax o havalimanında göndərilən o ləvazimatlar, əşyalar qarşılanıb mı və necə onlar bölüşdürülür? Salam Tofiq, salam Ayda, hər kəsi salamlayıram, sabahınız xeyir olsun. Hazırda Türkiyədə zəlzəlinin yaşandığı şəhərlərdən biri olan Gaziantep'deyik. Heydər Əli Fondunun Türkiyədəki zəlzələ qurbanlarını göndərdiyi humanitar yardım təyyarəsi də Gaziantep havalimanına geniş edibdi. Burada humanitar yardımın paylanılması prosesində iştirak edirik. Məhz bu səbəbdən canlı bağlantımızı Gaziantep havalimanına edirik. Baş vermiş zəlzəlinin episentrindən təxminən 80 kilometr aralıqda olan Gaziantep'də böyük dağıntılar var. Son məlumatlara görə Gaziantep'də indiyədək 504 nəfər həyatını itirdi, 5000 nəfərdən çox insan isə yaralandı. Şəhərin yardan çoxu, yəni 1 milyon insan evlərinə girə bilmir. Şəhər sakinləri bələdiyə tabi olan mədəniyyət mərkəzlərində yerləşiblər. Qeyd edim ki, bu təbii fəlakət istər törətdiyi fəsadların miqyasında, istərsə də zəlzələ bağlılığına görə Türkiyə tarixində nadir baş vermiş zəlzələrdəndir. Ümumilikdə bu təbii fəlakət 1939-cu il Ercincan zəlzəlsindən sonra Türkiyədə ən böyük fəlakət hesab olunur. Dünən gecə zəlzələ zonasına gələn Türkiyə Prezidenti Recep Tayyip Erdoğan son məlumata görə 9057 nəfərin həyatını itirdiyini, 52979 nəfərin yaralandığını, 6000-dən çox binanın tamamilə çöktüğünü bildirdi. Göründüyü kimi zəlzələnin nəticələri olduqca ağırdı. Təəssüf ki, hələ də dağılmış binaların altında insanlar var. 4 gün keçməsinə baxmayaraq xilas edicilər böyük ümidlə öz işlərini icra edirlər. Elə dünən axşam saatlarında xilas edicilər 64 saatdan sonra bir nəfəri sağ olaraq çıxartdılar. Daha bir şad xəbər isə Azərbaycanın xüsusi riskli xilas etmə əməkdaşlarından gəldi. Fövqəladə Hallar Nazirinin tabeliyində olan axtarış xilas etmə qrupları 62 saatdan sonra dağıntılar arasından bir nəfər kişini xilas etdilər. Yeri gəlmişkən Ümumdünya Səhiyyə Təşkilatı Mərkəzi Kəhrəmanmaraş olan bu zəlzəlinin 23 milyon insana birbaşa və ya dolayısıyla təsir etdiyini açıqladı. Bizdən bu qədər, ümid edirəm ki, bundan sonra yalnız xoş xəbərlər paylaşarıq. Nemət, çox təşəkkür edirik. Biz elə az sonra da ən son məlumatları alacaq sizdən. Bizim 500-ə yaxın xilas edicimiz də oradadılar, öz işlərini davam etdirirlər. Ümumiyyətlə, təşəkkür edirik hər birinə və uşaqdan böyüyə demək olar ki, artıq bir neçə gündür ki, hər birimizin diqqətimiz, dualarımız, yardımlarımız qardaş ölkə Türkiyə elədir. Elə Türkiyə dövləti də öz vətəndaşının yanında da, Azərbaycan da hər zamanki kimi dəstəkdir Türkiyə və zərər çəkmişlərə yardım kampaniyası da hələ də davam edir. Bununla bağlı biz qonağımızla da həm söhbət olacaq, geniş şəkildə danışacaq bu mövzunu. Qonağımızı təqdim edək, Türkiyə Yardım Kampaniyasının koordinatoru, Türkiyə 100 yılı birlik və dayanışma platformunun təsisçi üzvü Yusuf Kartal bizim qonağımızdır. Sabahınız xeyir, xoş gəlmişsiniz. Salam, başınız sağ olsun. Dünən 3 gün ərzində biz baş verən hadisə ilə bağlı hər gün danışırıq, hər gün bu haqda dərdinizə şərik çıxırıq. Və elə ilk dəqiqələrdən Azərbaycan öz açıq dəstəyini göstərdi. İstər adi insanlar, fiziki şəxslər, hüquqi şəxslər, müxtəlif qurumlar, şirkətlər, kampaniyalar öz yardımını göstərdilər. Dövlət səviyyəsində də bu açıq şəkildə göstərilir. Bax, Azərbaycanda, Bakıda, nəinki Bakıda, bizim bölgələrimizdə, bir çox rayonlarımızda bu kampaniyalar təşkil olunub, qardaş kampaniyası. Bakıda Babək prospektində oldu və dünən Tbilisi prospektindəki əl oyunları, Davuz Heydər Əliyev adına idman kompleksində və əl oyunları sarayında bir çox yerlərdə bu kampaniyaya qoşuldular. Gedib çatıbmı indi? Bax, biz gördük Heydər Əliyev Fondunun göndərdiyi o həmin ləvazimatlar, yardım gedib çatıb təyyarə vasitəsilə. Bax, bu tırlar necə gedir, neçə saatə gedib çatır onlar Türkiyəyə?
Öncelikle başta Cenab-ı Prezident olmak üzere tüm Azerbaycan halkını selamlıyorum. Yaptıkları bu kardeşlik çağrısına yani gerçekten beklenenin üstünde bir katılım halen devam ediyor. Yaptıkları için öncelikle teşekkür ediyorum. Ölenlerimize başsağlığı diliyorum, yaralarımıza da acil şifalar diliyorum. Evet şöyle, biz dün itibariyle 20 tırı yola saldık. Büyükelçiliğimizin, sefirimizin öncülüğünde gümrükleri yapıldı, yola çıktı. Onların nezaret olarak da bir kendi üzümümüzden bir tanesini gönderdik başlarında. Ya yani bunlar hava şartlarına göre tahminimce 48 saat içerisinde 48-50 yani 2 gün içerisinde çatmasını planlıyor. Çünkü karayoldan gittiği için. Gürcistan vasıtasıyla geçirsin. Evet, Gürcistan vasıtasıyla. Çünkü bunlar hani yardım şeyler olduğu için biraz daha öncelik verilecek sıralarda vesairelerde. Bunlara daha dikkat edilecek. Yani gömrük demeyenle gitmeler olmuş. Nece paylanır ihtiyaç sahiplerine? Bunları biz kendimiz hani planlayamıyoruz. Büyükelçiliğimiz AFAD'la koordineli çalıştığı için AFAD'ın hani içindeki tırların içerisindeki malzemelere göre hangi bölgede ne ihtiyaç var? Çünkü biz herkes istenilen şehre gitmek istiyor kendi şeyine. Bunun tabii koordinasyonu sağlayan AFAD. AFAD'da bunu en iyi şekilde yapıyorlar zaten. Hangi tır nereye gidecek, kaç tane gidecek onu onlar organize ediyorlar. Yusuf Bey, bir meseleye de toxunaq. Elbette yardım edilen de tövsiyelerden biri ondan ibaret edir ki, ayırt eləsin. Uşaq geyimini ayrı, qış geyimini ayrı. Yəni, bu ayırt separasiyanın kimi edir orada? Yeri gəlmişkən AFAD'dan rəsmi açıqlama da gəldi dünən bunu barədə ki, yeni geyimlər istənildi. Yani, özellikle evet, bizden ricamız halkımızdan, Azərbaycan halkımızdan ricamız budur ki, giyimlerde yani kullanılmamış sağlık yönünden özellikle çünkü problem teşkil ediyor. Önceki depremlerde şeylerde bu yaşandı. Kullanılmamış eşyaların olması ve bize burada da zaman kaybı oluyor. Eşyaları çünkü hani paketleme yapıldığı zaman ayrı bir şeyimiz oluyor. Zaman gidiyor. Sıfır kullanılmamış paket eğer olursa daha önceliğimiz budur. Bunu tavsiye edeceğim ben halkımızdan. Kuru gıda maddesi, ısıtıcı, battaniye özellikle çocuk maması ve pampers önceliğimiz bunlar. Bu ilk sırada gelen bize. Bir de hatırladınız zahmet olmasa. Kuru gıda, pampers çocuk bezleri için evet, çocuk maması, ısıtıcılar ve battaniye adiyal yani adiyallar. Yani isti şeylerde evet, bugün evet, insanlar için lazım. Bunlar öncelik yani birinci önceliğimiz bunlar olsun. Yani çünkü diğerlerini hani onlar da geliyor biz toplama yerlerinde bunlarla hani onlara ayırıp diğerlerini gönderme şeyimiz olmadığı için zamanla yani biz zamanla yarışıyoruz. Bir an önce evet. Ne kadar tez eləsə insan evet, hayatını yani, bahsediyor. Edir artık bir neçə gündür ki bunları həm tabii, dövlət bu, səviyyəsində, dövlət səviyyəsində sıravi vətəndaşlarımız. Azerbaycan bütün kurumları Allah razı olsun hepsinden hepsi bizden beraber koordine çalışıyorlar. Adel Aliye Fondu'ndan tutmuş polisinden hepsi çok sağ olsunlar. Biz hepsi bize destek oluyorlar. Evet. Cənab Prezident deyir gəlmişkən, dünən öz dəstəyini ifadə elədi. Dünən biz göstərdik elə və səfirliyə getdi və həmin səfirlikdə öz baş sağlığını verdi dünyasını dəyişənlərə. Həmçinin köməyin də davam edəcəyini qeyd etdi. Gəlin baxaq həmin o səfirlikdəki görüşdən bir hissəyə. Mənim göstərişimlə bütün yardım məsələləri bir mərkəzdən idarə olunacaq. Prezident administrasiyasının rəhbərinə göstəriş verildi. O cümlədən bizim xəstəxanalarda yaralı qardaş bacılarımızın müalicəsi üçün bütün şərait var. Həm Bakıda, digər şəhərlərdə, o cümlədən Naxçıvan Muxtar Respublikasında artıq çarpaylar ayrılıb və əgər ehtiyac olarsa, xəstələri biz gətirməyə də hazırıq. Paralel olaraq böyük bir qrup könüllü artıq yola düşür. Bizim böyük könüllü qruplarımız var. Həm Heydər Əliyev Fondu nəzdində fəaliyyət göstərən könüllər, Asan könülləri. Yəni onlar hər zaman Azərbaycanda, məsəl üçün, bədbəxt hadisə baş verdikdə, məsəl üçün bizdə də Şamaxı, Aqsu, İsmailıda zəlzələ baş verdikdə ilk o yardıma yetişən də onlar olmuşdu. Onlar da indi hərəkətdədir, yoldadır.
Yani eminim ki Türkiye bu acı sınavdan da şerefli çıkacak, bunu da aşacak. Ülkeler arasında bir məsələni də deyim, könüllərimizin fəaliyyəti. Bax, könüllərimiz də ora gediblər, asan könüllər, digər könüllər. Yəni, Fövqəladə Hallar Nazirliyinin xilas edicilərə öz yerində biz gördük və göstərdik. Bir neçə şəxsi sağ çıxarda bilmişdilər dağıntılar arasından. Təəssüf ki, dünyasını dəyişənləri də o sıraya əlavə etmək olar. Həkimlərimiz yardımlarını göstərirlər. Orada çadırlar qurulub, çadırlar qurulurlar. İnsanlara nə lazımsa kömək etməyə çalışır və bu bütün sferaları əhatə edə bilir. Yusuf bəy, siz müəyyən bir qrup yaratmışsınız bildiyim qədərli və elə Qarabağ müharibəsi dönəmində biz Qarabağ savaş başladığı zaman burada iş adamları olaraq hər hansı bir yerə bağlı deyiliz. Bir gönüllü olaraq yine aynı buradan olduğu gibi bir 10-11 kişi bir arkadaş başladık savaş boyunca. Yani elimizden ne geldiyse iş adamları olarak yapmamız gereken borcumuzdu. Yaptık bunu biz. Tabi bu zelzele olunca da bu grup yani böyle hani bir anda böyle ani bir kararla Türkiye'ye gitmek mi yoksa burada mı şey yapmak diye. Ve böyle bir ani bir kararla böyle bir şeye geldik. Tabi bunu yaparken de Büyükelçiliğimize sorduk böyle bir oluşum yapacağız. Hani çünkü olumsuz buradaki kurumlarımızdan da istişare ederek de tabi koordinasyonla çok olumlu bir şey olacağını böyle yaptık ve 24 saatte 20 tıra yakın bir mal hazırlandı. Şu an bugün 20 tır daha hazırlandı. Yola çıkacak onlarda. Yani bu ani bir gelişen bir şey oldu. Yani halkımıza teşekkür ediyoruz. Sağ olsunlar. Biz de size teşekkür ederiz. Gördüğünüz işler tedbire layık da gücünüz tükenmesin deyirik. Çok sağ olun. Allah kardeşlikten ayırmasın. Elbette ki biz pis günde de, yaxşı günde de her zaman birbirimize destek ve bunu da açıq aşkar nümayiş etdiririk. Bu desteğin ifadelerinden, ifadesinden biri. Bax, elə bizim vurguladığımız o məkanlardakı paytaxtımızın bir neçə yerlərindəki qardaş kampaniyasına qoşulmaqdır. Bax, bu əvvəl Babək prospektində böyük bir izdihamı gördük. Sonra Tbilisi prospektində yerləşən Heydər Əliyev adına idman kompleks, konsert kompleksində, əl oyunları sarayında və digər bölgələrimizdə də var bunu vurgulayaq Naxçıvanda və digər yerlərdə. İndi bağlanaq, hal-hazırda Tbilisi prospektindəki həmin o Heydər Əliyev adına idman konsert kompleksinə əməkdaşımız Toğrul oradadır. Görək, bax, o yardım kampaniyası nə cür davam edir? Sabahın xeyir, Toğrul, buyur, söz səndə. Salam, Aidə, Tofiq. Sizi Azərbaycan Televiziyasının xüsusən də hər səhər tezdən teleseyəri izləyən dəyərli izləyicilərimizi salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi artıq günlərdir ki, biz qardaş Türkiyədə baş verən təbii fəlakətdən sonra qardaş yardımını davam etdirməkdəyik və hazırda biz Heydər Əliyev adına idman konsert kompleksindəyik və insanların axını hələ də davam etməkdədir və xüsusilə də nəmət zəhmət olmasa bu Şuşa yazısını göstərərdiniz. Çünki bu yazı artıq bizə bir çox məqamı xatırladacaq və izləyicilərimiz də mənimlə razılaşacaq ki, bir neçə il bundan qabaq, məsələ, 3 il bundan qabaq bizim vətən müharibəsində cəfə bölgəsində olan hərbçilərimizə, əskərlərimizə, bir sözlə Azərbaycan Silahlı Qüvvələrinin hər bir fərdinə məhz bu formada dəstəyimizi göstərirdik. Yəni cəfə bölgəsində olmasaq da, amma öz mənəvi istiliyimizi, öz dəstəyimizi məhz yardımlarımız vasitəsilə həyata keçirirdik. Bugün isə biz bu dəstəyimizi qardaş Türkiyədə qardaşlarımıza, bacılarımıza, türklərin dili ilə desək, çocuklarımıza göstəririk. Və zəhmət olmasa nemət, bu ətrafdakı cənfaşanlığı göstərərdik ki, insanlarımız gəlirlər, öz yardımlarını həyata keçirirlər. Xüsusilə də mən burada bir məqamı qeyd edərdim ki, yardımlar arasında müxtəlif, yəni maddi dəyəri kiçik olsa da, amma mənəvi dəyəri o qədər yüksək əşyalar gətirilib ki, və xüsusən də bizim də könüllərimiz burada fəaliyyət göstərirlər. Zəhmət olmasa onu yaxınlaşdıraq, bax, burada İnsanlar, yəni, coraba qədər, öz dəstəyini, əlcəyə qədər, yəni, öz dəstəyini əsirgəmirlər. Hətta ki, mən qarşıda belə bir görüntünün arasında gəldim ki, insanlar qış tədarikü üçün etdikləri, neymətləri belə qardaşlarına, dostlarına göndərirlər. Elə burada biz insanlara da yaxınlaşaq ki, onların da fikirlərini alaq. Salam eləkim, yorulmayasınız. Azərbaycan televiziyası canlı yayımdayıq, müsahib almaq olar da. Bugün biz, necə deyim, qardaşlarımızın yanındayıq, öz dəstəyimizi göstəririk, fikirlərinizi bildirərdiniz, zəhmət olmasa. Bəli, qardaş Türkiyə bizim qardaşımızdır, biz həməşə onların acısı ilə bərabərik, çox bizə də təsir edib. İndi bugün burada bu yardımları biz onlara göndəririk, onların acısı bizim acımız, bir vətəndaş olmaq belə. Efirdən biz o görüntüləri gördük, bizim də gücümüz bir
bu cür dəstək, bir də ki efir vasitəsilə bu soyuq pəncərədən amma isti nəfəsimizi göndərə bilirik. Nə demək istəyərdiniz bizim qardaşlarımıza, bacılarımıza? Mən deyərdim ki, möhkəm olsunlar. Bu gün hamımız üçün var. Onlara nə deyim mən? Çox pis olmuşuq Azərbaycan xalqı. Bir sözlə biz onlara qardaşıq, biz onlarlanıq, həmişə birlikdəyik. Təşəkkür edirik, çox sağ olun və minnətdarıq sizə bu addımlarınız üçün. Və xüsusilə burada bizim digər hərçilərimizin də olduğunun şahidi olduq. Səhv etmirəmsə, salam əleyküm. Salam əleyküm. Salam. Özünüzü təqdim edin. Müsafir Həsən Əliyev. Birinci Qarabağ müharibəsi, ikinci Qarabağda yenə könüllü döyüşlərdə, oğlumla bərabər döyüşlərdə olmuşam. Allah canınızı sağ eləsin. Bugün nə fəaliyyətlə məşğulsunuz? Bugün də mən Suraxanı rayonu 285 nömrəli məktəbdə fəaliyyət göstərirəm. Bizim rəhbərliyin köməkliyi sayəsində bütün millətimizin, bütün hamısının, yəni ki biz qardaş Türkiyə həmişə bizim yanımızda olub, o cümlədən hər bir vaxtda Azərbaycanı tək indi yox, 100 ildə bundan qabaq Türkiyə Cumhuriyyəti qurulanda da bunu hamı bilir ki, Azərbaycan birinci Türkiyə dəstəyi olan dövlətlərdən ən başlıcası idi. Bugün də yenə Azərbaycan həmişə Türkiyənin yanındadır. Necə ki, bizim dar günümüzdə Türkiyə qardaşlarımız bizim yanımızda olur. Təbii ki, də belə də olmalıdır. Təşəkkür edirik minnətdarı fəaliyyətiniz üçün. Sizdə, əziz izləyicilərimiz, daha bir məqamda bildirək ki, bu günlər ərzində bizim üçün maraqlıdır ki, nə qədər bizim yardımlarımız qardaş Türkiyəyə göndərilib və nə qədər də göndəriləcək məlumatları almaq üçün burada bizim Türkiyədən də nümayəndəmiz var. Xoş gördük, özünüzü təqdim edin. Xoş gəldiniz. Mən Cengiz Aygör, Azərbaycanda yaşayan bir iş adamıyım. İndiyə kimi nə qədər biz... Öncəsində bir qısa bilgi vereyim. Biz birinci gündən itibarən Azərbaycan yaşayan bir 11 iş adamı birləşərək Türkiyə yüzyılı birlik və bərabər danışma platformu kurduk. Və bu kampanya ilk biz başlattık. Birinci gün 24 saat ərzində 20 tır hazırlayarak dün Türkiyə yola saldık. Və şu anda ilk tırlar Türkiyə giriş yapmış olması gerekiyor şu anda. Bugün üçüncü günümüz. İkinci günümüz de ortalık. Şu anda hazır olan 15 tırımız var. O da bugün yola çıkacak. Evet. Toplamda şimdiye kadar bir 35 tırımız yola çıkmış olacak. Bugün de görüyorsunuz. Evet. Burası dün akşam geceden beri kimse yatmadı. Herkes sabaha kadar çalıştı. Dışarıda çok yoğunluk var. Ve çalışmalar devam ediyor. İnşallah bugün de tahmin olsa yine bir 15 tır çıkacak gibi görünüyor. Buradan bütün Azerbaycanlı kardeşlerimize teşekkür ediyoruz. Hepsi çok yardımcı oldular. Teşekkür ediyoruz. Biz teşekkür ederiz faaliyetine dolayı. Her zaman birlikteyiz, bir yerdeyiz. Ümumiyetle bu görüntüler hem insanda gurur hissi, hem sevinç hissi. Bununla da yanaşı insanlarda qəribə hisslər yaradır. Yəni sözlərlə ifadə olunmayacaq hisslər yaradır. Bir sözlə biz bu günlər ərzində bir çox misalları, məhz bizim elə həmkarlarımız, müxbirlərimiz cümlələrinin başı, sonu bu oldu. Biz biriyiz, iriyiz və birlikdə diriyiz. Və xüsusilə də uzun illərdir ki bizim hər birimizin qəlbində mühürlənib qalan və ürəklə dediyimiz bir millət, iki dövlət kəlamı da bu günlərdə xüsusilə yerinə düşdü. Aidə, Tofiq, bizim çatdıracaqlarımız bu qədər. Fikriniz və sualınız yoxdursa, buyurun söz yenidən sizdədir. Çox sağ ol. Toğru, çox sağ ol. Ətraflı məlumata görə, bəli. Həqiqətən də qardaş ölkənin acısı bizim acımızdır. Gördünüz, həqiqətən də bu. 8 saatdır o işin içindəyiz, evet, doğrudur. Bir neçə gündü demək olar, hər kəsin yuxusu hər şey çəkilib, hər kəsin diqqəti yalnız. Sadəcə, hani orada biz görevlilər deyil, gönüllü Azərbaycanı yani, yükləmədən tut paketləməyə qədər çalışan gerçəkdən şeylər var. Qardaşlarımız var, 18 yaşında, 20 yaşında, 50 yaşında uyumadılar. 50 saatdir bizdən bərabər olanlar da var. Yani onlar bir şey, bu gönül işi gerçəkdən müthiş bir duygu. Sizin de gözleriniz kırmızıdır. Yatmamışsınız. Yatmayalım bizim çünkü orada toprak altında kalan kardeşlerimiz var. Onlar yani yatacak yerleri de yok. Yani canlıdırlar. Onlar yani çıkarmayı bekliyorlar. Sizin dilinizde ise empati kurma. Yani evet. Yani bu. Onların yerinde kendinizi düşünmek gerekiyor. Çok sağ olun Yusuf Bey. Başınız bir daha sağ olsun. Sağ olun. Ve yardımınızı esirgemeyin hiç bak. Allah razı olsun. Hepinizden Azerbaycan halkından tekrar kardeşliğimizi daim olsun. İki millet bir devlet ben diyeceğim aslında. İki devlet bir millet böyle devam eder inşallah. Sağ olun. Çox təşəkkür edirik. Qonağımızı bir daha təqdim edim. Türkiyəyə yardım kampaniyasının koordinatoru, Türkiyə Yüzyılı Birlik və Dayanışma Platformasının təsisçi üzvü Yusuf Kartalla həm söhbət olduq, zərər çəkmişlərə göndərilən yardımlardan danışdıq.